Gəncədə 2016-cı ilin 9 ayının sosial-iqtisadi inkişafının yekunları ətraflı müzakirə olunub. Ötən dövr ərzində ümumdaxili məhsul istehsalının həcminin 500 milyon manata yaxın olduğu bildirilib. Bu, ötən ilin eyni dövrü ilə müqayisədə 20% çoxdur. Ümumdaxili məhsulun 72% qeyri-dövlət bölməsində istehsal olunub, 45% xarici ölkələrə ixrac edilib. Sahibkarlığa kömək Milli Fondu tərəfindən bu il Gəncədə 12 sahibkara 307 min manat uzunmüddətli güzəşli kredit verilib. Əsas kapitala 202 milyon manatdan çox investisiya qoyulub. Zazalı İmamzadə kompleksi Gəncə avtomobil yolu tikilib. Şəhərin müxtəlif ərazilərinə 100 min kvadrat metrə yaxın asfalt örtüyü salınıb. Gəncə Dövlət Filarmoniyasının, Dövlət Dram Teatrının, Mirzə Şəfi Vazeyev Muzeyinin, Əziz Əliyev Parkının, Heydər Əliyev Prospektində ticarət və əyləncə mərkəzinin inşası davam etdirilib. İqtisadiyyatda qazanılan uğurlar sosial sahənin inkişafına güclü təkan verib. Gəncə Çay Park Bulvar kompleksinin sol sahənin bərkidilməsi və park salınması davam etdirilib. Gəncə çayın sol sahilində 1 kilometr uzunluğunda beton mühafizə divarları tikilib. Vəli Xuluflu küçəsində 129 ailənin fərdi yaşayış evi ilə təmin edilməsi üçün inşaat işlərinə başlanıb. Cavadxan küçəsində və Hacıkənd qəsəbəsində hər biri 7 mərtəbəli olan 2 mehmanxananın tikintisində son tamamlama işləri görülür. Küçələrin işıqlandırma sistemi yeni dirəklərə keçirilib. 25 ictimai binanın fasad hissəsi yenidən qurulub. 9 ay ərzində abonentlərin işıq, qaz, su, rabitə və digər xidmətlərlə təchizatında etibarlılıq daha da artıq. Təhsil, səhiyyə, mədəniyyət, idman və başqa sahələrdə qarşıya qoyulan vəzifələr uğurla yerinə yetirilib.